Zəngilan rayonunun məcburi köçkünü. Özüm veteranam. Şəhid əmsiyəm. Mən 7 nəfər ailə üzvüm var. Mən 4 il bundan qabaq Azərsuda imtihan vermişəm. İmtihanını da keçmişəm. Dəfələrlə mənə nə qədər mən müraciət etmişəmsə, dəfələrlə mənə deyiblər ki, gözdə yer yoxdur, gözdə vakant yeri yoxdur, vakant yeri yoxdur. Hər dəfə də bu cavabı almışam. Sonralar mən şikayət eləmişəm, məktub yazmışam prezidentimizə. Onun cavabında Mövsüm Quliyev kimdirsə, hər dəfə bu məktubu mənə yönləndirib ki, 2016-cı ildə bir, axırıncı 2019-cu ildə bir. Hətta hələ bir neçə məktubu da uşaqlar demək olar ki, daha bezib pulluyublar. Hər dəfə də o mövsüm kimdirsə mənə cavabında qayıdır ki, vakant yerimiz yoxdur, yoxdur, işimiz yoxdur. Mənə oradan axırıncı bir həftə ərzində səmani deyilən Namikin qəbuluna getmişəm. Namik müəllimə 55.01-ə zəng etmişəm, demişəm məni qəbul etsin. Namik müəllim hər dəfə mənə qayıdır, deyir ki, sən kimsən ki, mən səni qəbul edeyim. Dəfələr ona bildirmişəm ki, mən veteranam, şəhid əmsiyəm. Sən ani mənə qayıdır, deyir ki, biz nə bilək ki, sən veteransan, yoxsa şəhid əmsisən. Məni qəbul etməyib. Sən ani mənə bir həftə bundan qabaq məni Nizami rayonunda istilata yönləndirdi, fəhlə. Hatı ki, orada cavan adam lazımdır ki, ağır turbaları, ağır dəmirləri qaldırıb yendirməyə, boşaltmağa, yükləməyə. Mən çilingərlikdən imtihan vermişəm. Mən çilingərlikdən imtihan vermişəm ki, yəni mən öz ərazim üzərə çilingər, öz sahəm üzərə çilingər işləyim. Hətta boş yerlər mən, dəfələrlə boş yerlər tapmışam. Gedib müraciət eləmişəm ki, lan yerdə boş yerlər var. Mənə deyiblər, bir həftə gözlə, bir həftə gözləmişəm, bir həftədən sonra getmişəm ki, ora pulun alıb adam götürüblər. Dəfələrlə bu olub, dəfələrlə. İndi mən çox xahiş eləyirəm. Qorxmaz müəllimdən, əgər baxırsansa, mümkünsə məni qəbul et. Məni qəbul et. Mən bütün sözlərimi mən sizə bildirim. Bildirim ki, sənin işçilərin hansı işinə məşğuldular orada. Məni qəbul etmirlər. Onlar məni bir vətəndaş kimi saymırlar. Çox xahiş eləyirəm. İncidirlər məni. Mənim son sözüm odur ki, mənim o qədər pulum yoxdur ki, sadəcə mən bir çilingərə, o boyda mənim pulum yoxdur ki, çilingərliyi üçün mən o pulu verəm, gedəm, girəm o işə.